İsti bir bahar günü idi. Günorta günəşin qızdırdığı kiçik bağçada nahar yeməyindən sonra çəmənliyə uzanıb dincələn 8 yaşlı Ella gözünü günəşə dikmişdi. O günəşi çox sevirdi. Ella çəmənlikdə sarı güllərin üstündə otuşan arıların vızıltısını, kəpənəklərin qanatlarının səsinə, qaraşqaların dəstələrlə yürüşünü dinləyirdi. O gözlərini yumub bir az xumarlandı. Birdən üzünə nəyinsə qonduğunu hiss edib gözünü açdı. U burnunun üstündəki qırmızı parapezəni görüb çox sevindil. Başını sağ tərəfə çevirib çəmənliyə baxdı. Bir dənə görsə yaxşıdır. Onlarla parapezən gül və yarpaqların üstündə uçuşur, gəzişir. Ella heyranlıkla yerində dikəlib oturdu. Gördüyü mənzərə qarşısında donub qaldı. O qədər sevinçli və təəccüblü idi ki, ürəyi az qala yerindən çıxacaqdı. Onun üçün parapizən çox nadir bir canlı idi. Həyatında cəmi bir neçə dəfə təsadüfi bir şəkildə parapizən görmüşdü. Necə? Onlarla parapizən bir yerdə, o sanki anidən xəyalını qurduğu mənzərənin içinə düşmüşdü. Gözlərinə inana bilmirdi. Bir neçə dəqiqə qarşısında gördüyü gözəl mənzərəni tamaşa edəndən sonra həyəcanla evə qaçdı. Evə girib tələm-tələsik nəsə götürüb geri qayıtdı. Parapizənləri bir-bir götürüb ovcuna yığmağa başladı. Evdən gətirdiyi isə balaca plastik butulka idi. O ovçundakı paraqizənləri butulkaya doldurmağa başladı. Butulkada nə qədər paraqizən olmasını qərar verə bilmirdi. Paraqizənlər uçmamış, mümkün qədər çox yığmağa çalışırdı. Təxminən 30-40 dənə paraqizən yığandan sonra Ella çox sevinclidir. O butulkanı götürüb özündən məmnun bir şəkildə evə getdi. Para bizənlər uçmağa çalışanda isə Ella barmağı ilə butulkanın axınını tutub onları əngəlləyirdi. Gördü ki, belə olmaz. Mətbəxə qaçıb, tez bir qapaq götürüb butulkanın axınını bağlamağa çalışan Ella'nın təlaşını anası gördü. O yaxınlaşıb qızından nə etdiyini soruşanda isə Ella həvəslə butulkanı göstərib dedi: "Bax, gör nə qədər para bizənim var, ana. Mən onları çox sevirəm." Koymayacam harasa getsinlər. Onları butulkağa yığdım ki, uçub gedə bilməsinlər. Həmişə mənimlə yaşasınlar. Anası Ellaya baxıb gülümsündü. Yaxşı, bəs butulkanı bağlasan, onlar necə nəfəs alacaq? Axı paraqizənlərin də havaya ehtiyacı var. Yaxşı, onda qapağı deşərəm ki, nəfəs ala bilsinlər. Ella tez qapağı deşib butulkanı bağladı. Anası, "Yaxşı," deyib gülüb uzaqlaşdı. Ela butulkanı qoyub parapenzənlərə baxmağa başladı. Onlar butulkanın içində yavaş-yavaş könüllüsüz bir şəkildə gəzirdilər. Ela bir neçə dəqiqə baxandan sonra ürəyi sıxıldı. Nəsə özünü heç də yaxşı hiss etmirdi. Bayaq çəmənlikdə parapenzənləri izləyəndə aldığı zövqdən əsar alamət yox idi. O butulkanı da götürüb anasının yanına getdi. Ana, parapenzənlərim niyə uçmur? Mən axı onları çox sevirəm. Butulkanı yığıb saxladım ki, mənimlə qalsınlar. Onlar məni sevmir? Niyə uçmurlar? Niyə çəmənlikdə uçurlar? Burda uçmurlar? Anası dedi: "Ella, paraqizənlər çəmənlikdə yaşayırlar. Onların orada dostları var, ailələri var. Onlarla birlikdə uçuşurlar, oynayırlar, xoşbəxt olurlar. Onların özlərini yaxşı hiss etdiyi yer çəmənlikdir. İndi sən onları butolkaya yığmısan deyə onlar xoşbəxt hiss etmirlər və uçmaq istəmirlər." Ella parapəzənlərin butukanın içində xoşbaxt olmadıqlarını biləndə çox pis oldu. Tez qapağı açdı. Anası dedi: "Yox, yox, burada yox. Gəl tez balkona gedək." Onlar balkona qaçdılar. Anası butukanı silkləyərək parapəzənləri balkonun uç kənarlarına boşaltdı. Parapəzənlər bütün balkona yayılıb uçuşmağa başladılar. Onlar üzbəzdə olan çəmənliyə doğru uçurdular. Bu səhnəni tamaşa edən Ella sevincdən qışqırdı. Uçun uçun mənim parabusənlərim uçun o dərk etdi ki, parabusənlərin uçub çəmənliyə xoşbəxt olduqları yerə getmələri onları sevməyinə əngəl deyil. Əgər parabusənlər xoşbəxtdirsə, onları sevən Ella da xoşbəxtdir. Həmin gündən bəri Ella hər gün nahardan sonra çəmənliyə gedib O çəmənlikdə uzanıb sevgi ilə arı, qarışqa, kəpənək, paraqizən və çırçırlamaları izləyib özünü xoşbəxt hiss edirdi. O artıq başa düşmüşdü ki, ətrafındakı bu kiçik canlıları, həşəratları sevmək üçün onları xoşbəxt olduqları həyatdan, yerdən uzaqlaşdırmağa ehtiyac yoxdur. Onların uçduğunu, xoşbəxt olduğunu görərkən gərənən hissdir Ellanın içindəki sevgi. Hər kəsin qanatlarını açıb istədiyi yerə uçub xoşbəxt olmalarıdır sevgi.